Erməni futbolçularının Azərbaycan Respublikasının dövlət bayrağı barədə təhqirici hərəkətlər etmələri faktı ilə bağlı Cinayət məcəlləsinin bir neçə maddəsi ilə Azərbaycan Respublikasının Başprokurorluğunda cinayət işi başlanmaqla istintaqın aparılması Başprokurorluğun istintaq idarəsinə həvalə olunub. Aparılan cinayət işi üzrə kifayət qədər əsaslı şübhələr yarandığından Ermənistan Respublikasının vətəndaşları 2001-ci il təvəllüdlü Alen Sarkisyan, 2003-cü il təvəllüdlü Vahe Hovsepyan və Levan Qriq riyanın Azərbaycan Respublikası Cinayət məcəlləsinin müvafiq maddələri ilə təqsirləndirilən şəxs qismində cəlb olunması barədə qərar qəbul edib. Lakin olduqları yer istintaqa məlum olmadığına görə barələrində beynəlxalq axtarış elan edilməklə məhkəmənin qərarı ilə həbs qətimkan tədbiri seçilib. Keçirilmiş axtarış tədbirləri nəticəsində avqustun 28-də qeyd olunan şəxslər Dövlət Sərhəd Xidmətinin hərbi qulluqçuları tərəfindən Azərbaycan-Ermənistan dövlət sərhədinin Laçın sərhəd keçid mənzilində saxlanılıb. Müdafiə hüquqları təmin edilməklə istintaqa cəlb edilən şəxslər dindirmə zamanı törətdikləri əməli etiraf edərək səmimi peşman olduqlarını, gələcəkdə bir daha bu kimi hərəkətlərə yol verməyəcəklərini bildirib. Təqsirləndirilən şəxslərin yaşı, törətdikləri əməli səmimi etiraf etməklə peşman olmaları nəzərə alınıb və cinayət prosessual qanunvericiliyin tələblərinə əməl olunmaqla humanizm prinsipi tətbiq edilərək onların barəsində cinayət təqibinə xitam verilib. Eyni zamanda informasiya, informasiya alaşdırma və inform Məlumatların mühafizəsi haqqında Azərbaycan Respublikası Qanunun tələblərinin pozulmasına görə Baş Prokurorluğun müvafiq qərarı əsasında İnzibati Xətalar Məcəlləsinin 388-ci maddəsi ilə inzibati icraat başlanıb. Qeyd olunan şəxslərin barəsində məhkəmənin qərarı ilə 10 gün müddətə inzibati həbs tətbiq olunub. İnzibati həbs cəzasının icrasından sonra qeyd olunan şəxslərin Azərbaycan Respublikasının hüdudlarından kənara çıxarılması təmin olunacaqdır.